Almanya Ermənistana anti-Rusiya adımları üçün maliyyə yardımı təklif edir. Amma o şərtlə ki, Rusiya sərhədçiləri Ermənistandan çıxarılmağı və Rusiya qarşı digər lazım adımlar atılacaq. Maddi dəstəkdən əlavə, rəsmi Berlin Qarabağdan köçən ermənilərin Avropaya mühacirat etməsinin qarşısını almağa kömək etməyi təklif edir. Almanya rəsmi İrəvana maliyyə yardımı təklif edir. Bunun müqabilində Ermənistan Rusiya sərhədçilərini ölkədən çıxarmalı və Moskva əleyhinə bir sıra addımlar atmalıdır. Məlumatı Rusiyanın TASS informasiya agentliyi gizli mənbələrə istinadən yayıb. Bildirilir ki, almanlar Ermənistan hakimiyyətinin öz dövlət aparatını Rusiya ilə dostluq edən şəxslərdən təmizlənməsində maraqlıdır. Almanya prinsipcə Amerika Birləşmiş Ştatları kimi bir şəkildə hərəkət edir. Hansısa yardım təklif edirlər ki, Cənubi Qafqazda sabitlik pozulsun. Almanya'da artıq Scholz'un xoşuna gəlmədiyi suallar verməyə başlayırlar. Hazırda Alman xalqı etiraz edən fermerlər deyirlər ki, Scholz'u həbsxanaya, Putin'i Almanya'ya gətirmək lazımdır. Baş verən bütün bu proseslər təsadüfi deyil və bu fonda Almanya müvafiq addımlar atmağa çalışır. Almanlar bütün bunların müqabilində Ermənistana təkcə pul verməyi düşünmürlər. Belə ki, rəsmi Berlin həm də Qarabağdan olan ermənilərin Avropaya mühacirət etməsinin qarşısının alınması məsələsində baş nazir Nikol Paşinyana dəstək verməyi də təklif edirlər. Ekspertlər hesab edir ki, yardım dedikdə Ermənistanda olan Qarabağ ermənilərinin sosial problemlərinin həll edilməsi ilə onların daha çox Paşinyan hökumətinə bağlanılması istiqamətində addımların atılması nəzərdə tutula bilər. Digər tərəfdən isə Almanya'nın ümumiyyətlə miqrasiya siyasətini bəlli olduğu kimi sərtləşdirib və bütün digər Avropa ölkələri kimi bu aspektdən miqrasiya probleminin yaranmaması üçün də onların Almanya'ya köçməməsinin qarşısının alınması istiqamətində də bir addım kimi bu məsələyə münasibət göstərmək mümkündür. Görünür, Ermənistanın dırnaqarası xilası üçün regionda yeni qüvvə peydə olub. Rəsmi Moskvanın buna necə cavab verəcəyini isə zaman göstərəcək.